Bugün Gürcü Arzusu Demokratik Gürcüstan Partiyasının majoritar namizədləri Ruslan Hacıyev və Tamaz Naveryani başqa fəal hökumət nümayəndələri ilə Türklər İnzibati Vahidliyində əhali ilə görüşərək seçki proqramlarını təqdim etdilər. Onlar eləcə də siyahı üzrə majoritar deputatlığa namizəd Mahir Dərziyev və vətəndaşlara təqdim etdilər. Bugün biz Kütlər ərazisi vahidində yerləşən kəndlərlə Kütlər kəndində görüş keçiririk. Siz görürsünüz ki, əhali çox yüksək səviyyədə qarşılayır və hər kəs özü təşrif buyurub gəlibdir. Bizim üçün də çox sevinçli andı, bizim üçün çox xoşdur ki, bizi belə qarşılayırlar. Və təbii ki, biz parlamentə bu insanların səsinlə düşəriksə, hər zaman bu insanlarla bərabər olma, hər zaman bu gözəl insanların yanında durma, bir millətin vəkili kimi, millət vəkili, millətin vəkili olmalıdır əsl. Ona görə sözü verdik və gələcək işlərimizin platformamız haqqında danışdıq. Çox yüksək səviyyədə qarşılandıq və mən bir daha təşəkkür edirəm bizim bütün əhalimizə, bütün insanlara bu gözəl bu havanla bizi qarşılayırlar. Bizim bu görüşlərimiz əvəz edilməzdir. Əvvəl edilməzdir. Bugünkü günü rayon rəhbərliyi, qubernator rəhbərliyinin iştirakı ilə görüşlər keçiririk. Əsas məqsədimiz yeni dövlətin nümayəndələrini, o cümlədən Gürcüstan parlamentinin deputatlarının seçilməsi ilə bağlıdır. Bizim üçün lazım olan və tanıdığımız, bildiyimiz Ruslan Hacıyev Gürcüstan Gürcü Arzusu və Gürcüstan Respublikası tərəfindən deputatlığa namizədliyi irəli sürülmüşdür. Odur ki, mənə elə gəlir ki, dövlətimiz heç də yanılmır, layiqli, qeyrətli vətəndaşları öz sıralarına dəvət edib xalqın rivahını yaxşılaşdırmaq üçün, gücləndirmək üçün, dolanmanı və müəyyən müsbət işləri görmək üçün hazırdır. Mənə elə gəlir ki, Ruslan Hacıyeva səs vermək hər kəsin müqəddəs borcu kimi qiymətləndirirəm. Ona görə ki, Ruslan Hacıyev layiqli, qeyrətli, qüdrətli bir etibarlı şəxsdir. Gözəl bir gündür, məktəbimizdə gözəl bir tədbirdir. 41-ci partiyanın gözəl bir yığıncağı keçirilir. Ümid varıq ki, qələbə bizimlə olacaq, 41 qələbə qazanacaq. Ruslan Hacıyevin deməli dedikləri sözlərə, verdiyi deməli söhbətlərə qulaq asmışıq və əminik ki, ümidlərimizi doğruldacaq, arzularımızı yerinə yetirəcək. Buna əminik, o resurs centrin mərkəzinin rəhbəri olan vaxtda həmişəki kimi gözəl tədqiqə layiq işlər görmüşdü. Bu faktı göz qabağındadır və mənə elə gəlir ki, indən belə də uğurları çox gözəl olacaq və xalqımızı hamıyı səs verməyə çağırıram, 41-i dəstəkləməyə və ümid varam ki, qələbə bizimlə olacaq.